Salam uşaqlar, bugün sizlerle birlikte belə bu parkurun, o bir parkurun levelləri var, oyunlar var. Hə, indi birincidən başlayırıq oynamağa. Belə bir parkurdur. Ən sona qədər gəlməyə çalışacağam. Məncə asan olacaq. Bu arada biraz səsim tutulub. Bu arada uşaqlar, təşəkkür edirəm. 175 abunəyə çatmışıq. İnanmırdım ki 175 abunəyə çataq. Amma mənim hədəfim 200 abunədir. 200 abunədə inşallah olarıq. Bu oyunu Nahiddə oynayır. Digər otaqda. Həmin otaqda Nahiddə oynayır indi. Nahid ilə yarış eləyirik, amma Nahid 3-cü parkura girib də. Mən birdən başlayıram. Birdən sona qədər. Tək bu parkur oyunu gəlməyəcək. Başqa oyunlarda oynayacağam. Sadəcə Roblox oyunu gəlməyəcək. Çünki mən Roblox oyunu oynamıram. Robloxda oynaya bilmirəm. Roblox oynamaq olmaz bizə. İndi bunu bir dəqiqə. Uşaqlar, indi oynayıram. Ay, yandım. 11 deyəm. Nahid deyir ki, mən gözləm. Mən də gəlim. Bəlkə həm qoşuldum. İndi onu yavaş-yavaş ona görə gedəcəm. Amma 80 bitirməyə çalışacağam. Məncə 80 dənəsini bitirərik. Və asan da olar. Bayaqlar bir dənəni diqqətsizliyimdən yandım. Həm də telefonum mənim donur. Ona görə arada bir də yana bilirəm. Aha, 16-yam. 17 oldum. Bayaq 20-yə qədər gəlmişdim. Amma telefon dondu deyə bu da getdi. Aha, 19. Sonra 19-am. 19-dayam. İndi arkadaşlar mən 19-dayam. Bilirəm. 20. Sonra Nahid deyir ki, mən 21-dəyəm. İndi ona çatmağa çalışıram. 22-dəyəm mən. Ay, yandım. O da diqqətsizliyimə görə. Bir dakika. Evet uşaqlar, indi 23-dəyəm. İndi 24 olacağam. 24. Bir dakika. 24. 25. 25. 26. Yoxsa. Evet uşaqlar, 26-dayam mən. 27. Ay, yandım. 20. 28 oldum. 29. 30-dayam uşaqlar. 31-dəyəm. İndi tez-tez uçuram. Uçuram ki, ala bilim. 32. Görüm neçə dəqiqədə bitirə biləcəm. Ay. 33, 34-dəyəm. 35, 36. Düşdüm. 36. Bu da oldu deyirdim. Olmadı. 37. Bayaqdan diqqətsizliyimə görə düşürəməyə ancaq. Həm də bunun xodunu alın biraz. Çünki musiqisinin xodu çoxdur. Belə videoların davamını istəyirsinizsə, kanalıma abunə olmağı və like atmağı unutmayın. 40 dənə parkur qalıb. Yarı-yarı tamamlamışam. Yarısı qalıb. 41 sonda. Ay. Qıraqdan gedirəm. 42 oldu. ...44 oldu. Evet uşaqlar. Ay, arxaya qayıdıram mən. Yox. İndi arxaya qaydırmışam. Evet. Sonra. Bunu... Aha, yanmadım şükür Allaha. 46-dayam. Geriyə 34 dənə qalıb. Bunlar planetdir deyəsən. Bir dəqiqə. Bunlar planetdir uşaqlar deyəsən. Buradan gedirik və buradan gedirik. Düz yol qala-qala mən götürüb lazerlərin altından gedirəm. 51-dəyəm. Neçə dənə qalıb? 29 dənə. Hayda. 29 dənə qalıb uşaqlar. 51-də qaldım. Özüm uşaqlar bunun xodunu aldım. Çünki xodu çox gələndə adamın başı qarışır. Hə, qaralara dəyməliyik. Aha, buradakı qızılları alaq. Aha. Hə, bildim nə qalaq burada. Buradakı lazerlərə dəyməməyə çalışırıq. 71%-ni etmişəm. Qalıb geriyə 29%. Aha. 72%-ni etmişəm deyəsən. Yenə yandım. Hə, hoppanmalıyıq buradan. Buradan uşaqlar hoppanmalıyıq. Buradan hoppanmalıyıq arkadaşlar. Ona görə mən bayaqdan yanıram neçə dəfədir. 59 eləmişəm. Yenə yandım. Afərin mənə. Çünki kimi yerdən keçəmirəm. Mən anasından yerdən keçəmirəm ki, mən parkur nubuyam da, baxın. Hə, hoppana biləcəyimi sanmışdım, amma hoppana bilmədim. Parkur nubuyam uşaqlar mən. Bunu deyim, biləsiniz. Parkur eləyə bilmirəm. Elə bizdən Nahiddir yaxşı eləyən parkur. Mənlə Nahid arasında Nahiddir ən yaxşı parkur eləyən. Mən parkur eləyə bilmirəm. Mən ancaq yanıram. Minecraftda, əvvəllər Minecraftda bir-birimizə parkur eləyirdik, amma indi eləyə bilmirik. Eləyirik, amma həmin o əvvəllər eləyirdik də, deyə bilmədim sözümü. Əvvəllər biz Nahiddən Minecraftda parkur eləyirdik. Parkur eləyib oynayırduq. Ondan Nahid olurdu ancaq qalib. Mən oynaya bilmirdim deyə, parkur oynaya bilmirdim deyə, eləyə bilmirdim. Yaxşı eləyə bilmirdim. Parkur nubiyam da, ona görə yanırdım mən ancaq. Amma yaxşı parkurlar eləyirdim, çətin parkurlar eləyirəm. Nahid də çətin eləyir, amma eləyə bilmirəm də mən. Çətin parkurları eləyə bilmirəm. Daha doğrusu çətinləri eləyirəm, asanları eləyə bilmirəm mən. Bax, bu asandır, amma yanıram. Asan, yanıram. Asandır uşaqlar, amma yanıram. 71-ni eləmişəm, qalıb geriyə 9 parkuru. 8. Görün bu 8 parkurda yanacağam. Məncə 8 parkur qalıb deyə, 7 parkur falan qalıb deyə ən sondakıları bunları çətinləşdirəcəklər məncə. Məncə çətinləşdirərlər. Çünki ən sona yaxın qalıq da, yaxınıq. Evet uşaqlar. Aa, yerə düşdüm mən. Yerə düşdüm uşaqlar. Neyse, təzədən başladım. Axı mən buranı keçmişdim. Yəqin almamışam. Yenə yerə düşdüm. Bu nədir? 14-üm. Evet uşaqlar, mən harada qalmışdım? Hə, bunu təzədən eləyirdim. Nahid gəldi uşaqlar, Nahid də nəsə soruşdu, ona görə qaldım. Evet, şimdi Yenə yandım. 77 oldum. 77 olmuşam. İndi davam edirik digərindən. Uşaqlar, davam edirik digərindən. Keçdim bunu. Son 2 parkur. Bu 2 parkurda görüm yanacam ya yox. Son 1 parkur. Son 1 parkur qalıb. Ay. Aha, son 1 parkur qalıb. Onu da mən qızılını aldım. Aldım və qazandım. Görüm nə çıxacaq. No thanks. Back to menu. Uşaqlar, videomuz bu qədər idi. Abunə olmağı və like atmağı unutmayın. Gələn dəfə, gələn videoda bu Rainbow Obby'nin parkurunu edəcəyik. Sağ olun. Sağ olun. Bye. Abunə ol və like atın. Sağ olun.